İzləyicilərimiz, Xırdalanda Heydər Əliyev Parkının tam yaxınlığında mənzilimiz satışa çıxarılıb. Mənzilimizin giriş koridor hissəsi, mənzil 68 kvadrat metrdir, kupçası əldədir. Mənzilimizin giriş hissəsi və birinci yataq otağına giriş. Mənzilin birinci yataq otağı, spalni dəst, kondisioner və gözəl işləmələrlə təmin olunub. Və mənzilimizin zal otağına giriş. Mənzilimiz istilik sistemi kombidir, isti poldur və zal otağı bu formadadır. Mənzilimizin kuxuna hissəsi çox gözəl dekorativ işləmələr, mebel hissəsi və kombi. Yaxınlaşaq mənzilimizin ikinci yataq otağına. Giriş hissəsi bu formada və mənzilimizin ikinci yataq otağı bu formada. Qarşısında pəncərə, tam binanın qarşısına baxır. Çox gözəl ərazidə, çox gözəl relyefə malik bir ərazidə yerləşir. Əlim yanında satıldığı üçün dəyərindən çox aşağı qiymətə verilir. Danışıb razılaşma yolu ilə ola bilər. Mənzilimizin sanuzeli, duş kabinesi, güzgü və bu formada.